Azərbaycanın sabiq xarici işlər naziri Elmar Məmmədyarov nəyə görə öz dilimizdə səlis danışa bilməməsinə aydınlıq gətirib. Sabiq diplomat İctimai TV-də yayımlanan müsahibəsində zaman-zaman onun ünvanına bu səbəbdən yönələn tənqidlərə cavab verib. Mən düzgün nitqə yiyələnmək üçün diksiya dərsləri almamışam. Mən düşündüyüm kimi danışıram. Yalnız Azərbaycan dilində deyil, rus dilində də, ingilis dilində də səhv edə bilərəm. Bəli, əlbəttə, müəyyən ömür yaşamışam. Rus və ingilis dilində təhsil almışam. Azərbaycan dilində təhsil almadığıma görə, mənim nitqim həyətdə, küçədə, valideynlərim və qohumlarımla ünsiyyətdə olduğum məişət danışıq üslubundadır. Amma belə deyək ki, mən oturub Azərbaycan dilini xüsusi öyrənmişəm. Açığı, xarici işlər naziri olduğum üçün ingilis dilində danışmağı öyrənməli idim. İngilis və rus dillərini bilmək mənim üçün olduqca önəmlidir. Rus dili Birləşmiş Millətlər Təşkilatının rəsmi dillərindən biridir. Azərbaycanın sabiq xarici işlər naziri Elmar Məmmədyarov bu vəzifədə olarkən nə qədər maaş alması ilə bağlı suala cavab verib. O, İctimai TV-də yayımlanan müsahibəsində heç vaxt kasıb insan olmadığını bildirib. Hesab edirəm ki, bu sualın verilməsi heç də etik deyil. Maaşa əlavələr də olurdu. Mənim səfir diplomatik rütbəmə, həm də nazir kimi digər xərclərə görə əmək haqqına olan əlavələri və təchizat xərclərini də nəzərə alsaq, kifayət qədər münasib bir məbləğ alınırdı. Mən həyatım boyu heç vaxt kasıb insan olmamışam. Əvvəla atam akademik idi. Mən hələ 1988-1989-cu illərdə Sovet İttifaqında dollarla maaş alırdım. 13 ilə yaxın Amerika Birləşmiş Ştatlarında yaşamışam və hər zaman yüksək əmək haqqım olub. Ümumiyyətlə, deyə bilərəm ki, mənim sıxıntım olmayıb. Belə cavab sizi qane edirmi?